Salam dostlar, hər vaxtınız xeyir, necəsiz? İnşallah hər şey qaydasındadır. Bu günləri saat 2-də çıxmışam, bazar günüdür, ictimai nəqliyyat işləmir. Buna görə də çıxdım, gedim görüm işləməyə olacaq. Hal-hazırda 2 yəni sifariş var, bundan qabaq bir sifariş verdi, yaxınımdaydı, amma bu McDonald's əcəm tərəfdə McDonald's'un arxasından girişi artıq giriş qadağad işarəsi var deyən gərək mən burdan əcəminin kuruğundan fırlanardım, gedərdim üçün kuruğuna, oradan yuxarı qalxardım Neptun tərəfə, nəsə də yəni yolum uzanırdı, ona görə sifarişi imtina elədim. Bu xəritədə düzəlmədiyinə görə zakazı belə verir, yaxında olduğum kimi o yola hal-hazırda giriş yoxdur, yəqin ki bir istansı yoldurum. Əcəmdə McDonald's'un arxasında əvvəl giriş də var idi, iki tərəfli idi, indi ancaq çıxışda da girişə qadağa qoyublar. Ona görə də o ərazidən Moskva Unvermanın yanındaydı Zakaçda. Moskva Unvermanın biraz üstündə idi. Ora getmək üçün əvvəl McDonald's arxasından getmək olurdu. Amma indi ora getmək üçün gərək buradan gedəsən Əcəmi qrupuna. Əcəmin Axçıvanıya gedir. Dostlar, elə sözümü danışırdım, müştəri çıxdı. Əcəminin kuruğundan Əcəmin Naxçıvanski Madero Hospitalin yanına 4 manata gətirdim. 3 kilometr hardasa məsafə edirdi. Səhv eləmirəm, 3 kilometr civarında. Və dedim 4 manat razı oldu. Görürsünüz, burdan şirkətlərə səslənirəm. Həqiqətən də qiymətləri biraz qaldırın. Biraz da qiymətləri qaldırın, faizləri də endirin. Qoyun insanlar, hər kəs rahat işləsin. Siz qiymətləri aşağı salıb faizə yüksək edirsiniz, bu qədər insanın, bu qədər sürücünün haqqına girirsiniz. Nədənsə istifadə eləməyə ehtiyac yoxdur. Müştərilə biz adi bir halda, qıraqdan düşəndə, danışanda razılaşırıq. 4 manat, 5 manat, 1 manat aşağı yuxarı razılaşırıq. Gəlin siz də qiymətləri qaldırın, bir az da faizi endirin. 20% işləyən şirkətlər var. Mən elə fikirləşirəm ki, bütün şirkətlər 10%-dən, ən azından 10%-dən işləsə, məncə daha gözəl olar. Həm şirkət qazanar, həm də sürücü. Bugünkü gündə ancaq qazanan, ancaq və ancaq şirkətdir. Sürücü sadəcə əziyyət çəkir. 500 manat qalsın deyə məcbur işləyir. Yəni, bunun şey yoxdur. Necə, sistemi təzədən açın, gözləyək sifarişi, görək nə sifariş çıxacaq. Ümumiyyətlə, baxım, görüm, sistemdə sifariş varmı? Yox, ən yaxında bu sadəcə sifariş yoxdur. Ola bilsin, bəlkə də Levi bir çıxdı. Yol boyu gələndə 2-3 yerdə əl elədilər. Bu dəqiqə ictimai nəqliyyat işləmir deyən insanlar belə taksilərlə gedir-gəlir. Taksiləri də səslənirəm, yəni belə vəziyyətdə çox da məncə qiyməti işitməyə ehtiyac yoxdur. Heç kəsin, ümumiyyətlə, heç kəsin haqqına girmək lazım deyil. Normal qiymətlə normal iş işləmək olar. Davam edək. İndi sifarişim çıxdı elə bu Mederanın yanından. Səttar Bəhruzadədən gedirəm demək köhnə su sonra Şadı Sarayı. Yəni yaxın bir məsafədədir. 5 metr uzaqlıq var məndə. Gedim bütün müştərini aparım ora. Köhnə su sonası Şadı Sarayı. İndiki SS halı Çapayı. Necə? Gedək. Görək necə olur bugün işimiz. Bu müştərimizə düşürdüm. Tamam, bir qardaş idi, söhbətimiz oldu, biraz Bolt-dan danışdıq. Özü də etiraf elədi ki, Bolt-da qiymət ucuzdur, amma xidmət də demək olar ki, çox bərbat gündədir. Özü 91-11-in müştərisi idi. Əsasən deyir, 91-11 işlədirdi, Bolt-u deyir, tədə tapmışam. Hələn bu qardaş Bolt-da tədə tapdım. Nəsə, belə dostlar, indi gəlmişəm. Çapayevdəyəm. Burada gözləyirəm, görüm müştəri çıxacaq ya yox. Buralarda biraz zakaz azdır. Sistemə də baxıram. Zakaz azdır. Görək qismət. Burada elə bir yer də yoxdur ki, gedim ora. Uzaqbaşı buradan geri qayıdıb şeyə qalxacam. Gənclik molun qarşısına. Orada bəlkə müştəri çıxar. 5 dəqiqə burada gözləyim, görək nə olur. Bir sifariş çıxdı, gedirəm. Hər kəsə də məsləhət görərdim ki, sifarişi getməmişdən öncə müştərilə əlaqə saxlayın, gəldiyinizi bildirin. Çünki bir neçə bu müştəri olur ki, bir neçə şirkətə sifariş verir, hansı tez gəlirsə onunla da gedir. Əsas zəng edin, gəldiyinizi bildirin ki, bilsin. Daha sonra sizə, belə deyim də, fırlatmasın. Mən həmişə
axır vaxtlar, axır il elə edirəm. Yaxın məsafədir, yaxın məsafəyə gedirəm. Demək 2.1 düz yanımdan sifariş verdi. 300-400 metr aralıdan 2.1 məsafəyə gedəcəm. Demək 2 manat 60 qəpik. Bir də götürək müştərimizi. Müştərimi də gətdim, düşürdüm. Demək 2 dənə sifariş aparmışam. Bir dənəsi də lev olubdu. 3 manat şirkətdən apardım. 4 manat da qıraqdan. Belə 13 manat hələ ki işləmişəm. Saat 2-də başlamışdım. İndi isə 15-dir. 3 eşdir. 4 eşdir. Özür istəyirəm. Heç nə. Görüm də saat 5-6-ya qədər görək nə olur. Onu deyim, şəhərdə biraz sakitçilikdir. İctimai nəqliyyat yoxdur deyən sakitçilikdir. Dayanmışım indi burada kölgəlikdə, sərin yerdə. Bura haradır, bu küçənin adı. Bir dəqiqə baxım. Salatın Əsgərov küçəsindəyəm. Burada harada ki, ordubat, quru meyvələr falan. Bu küçəni bilirsiniz yəqin ki. Üzü belə gedir, sirka tərəf çıxır. Hal-hazırda buradayım. Sistemi açmışam, gözləyirəm. Görək nə olur. Havada qəşək isti. Amma kölgəlik tapmışam, dayanmışam. İşə davam. Dostlar, hal-hazırda şəhərdə dəyişət boşluq var. Nə mənada? İctimai nəqliyyat işləmir. Onunla belə də bu günləri bazar günü olduğuna görə insanların çoxusu dənizə gedib görünür ki, və yaxud da qıraq istirahət mərkəzlərinə. Şəhər həqiqətən də dəyişət boşluqdur. İnqilaba girdim. İnqilab təsəvvürlə maşın deyilən bir şey yoxdur. Sonra bu tip universitetin qabağından keçdim. Orada həmçinin. Bakı ümumiyyətlə belə olsa çox gözəl olar. Hal-hazırda haradayım, elə bu tip universitet tərəflərdəyəm. Gözləyirəm bir buralarda müştəri çıxsın görək kim çıxır. Demək 3-4 dənə sifariş aparmışam. Harca bir 15 hesablamadım, yadımdan çıxdı. Bundan sonra mümkündə hesablayıb deyərəm. Şəhər bir dənə onu qeyd edeyim ki, çox sakitçilikdir. Sərin bir yerdə hal-hazırda dincəlirəm. Gözləyirəm müştəri çıxsın. Deməli belə dostlar, saat 5-dir, artıq işi dayandırıram. Saat 2-də başlamışdım, 3 saat işlədim, 30 km yol sürdüm. İşlədiyim pul sadəcə 20 manat oldu, onun ikisi bir 4 manat, bir də yaxın bir məsafədə durmuşdum, belə deyim də, bir 500 metr qabağa bir insanı düşürdüm. 1-2 manat da o verdi, 6 manatını qıraq işlədim. Qalanını isə şirkətlərlə işlədim. Şirkətlərlə deyəndə şirkətlə işlədim. Hal-hazırda saat 5-dir, işi dayandırdım. 20 manat işlədim. Yenə deyirəm 30 km sürdüm. Bu günləri iş zəifdir. Zəif deməyə, yəni onsuz da şəhərdə maşın demək olar ki, yoxdur. Çox azdır. İndi biraz çox alır. Görünür dənizi edənlər, nə bağda olanlar qayıdır, gəlir. Ümumilikdə iş zəif idi, amma şəhərdə də maşın yox idi. Çox rahat maşın sürmüşəm, onu qeyd edeyim. Tıxac deyilən bir şey yoxdur. Belə dostlar, başqa inşallah bundan sonra videolarım gələcək. Bundan sonra daha maraqlı videolarımız var. Orxan qardaşla da videolarımız var. Yəqin ki, bu videomu izləyir. Axırıdır, yəqin izləyərsə o da yazacaq. Demək, Orxan qardaşla bir neçə proyektlərimiz var. İnşallah bundan sonra birlikdə videolarımız gələcək. Daha maraqlı videoları biz çalışırıq sizlər üçün çəkək, nəsə göstərək, nəsə edək. Sizlərdən də bir istəyimiz var, sadəcə və sadəcə videomuzu bəyənin, kanalımıza abunə olun. Kanalımıza abunə olmağı unutmayın. Demək, YouTube-da analitikaya baxıram, orada videolarımı izləyənin 78% qıraqdan izləməlidir, sadəcə izləyirlər, keçirlər. Bax, bugünkü gün bu videomu izləyən bir şəxsdən xahiş edirəm, əgər abunə deyilsə, bir dənə abunə olsun, yəni burada pul tələb eləmirik və yaxud da sizdən bir heç nə çıxılmır, bir dənə abunə olun, sizin abunə olmanız bizim inkişaf eləməyimizdir, bizim qabağa getməyimizdir, birlikdə nəsə etməyimizdir. İnşallah yeni videolarda, maraqlı videolarda dostlar görüşərik, Allah amanda, Allah hər kəsin ruzisini bol etsin, Allah sizi qəzadan, bəladan qorusun.
Belə bura qədər. Hələlik görüşərik. Özünüzə yaxşı baxın dostlar. Sağ olun. Thank you.